Növbəti ətəkli dərslərlə qarşınızdayıq. Bu dəfə sizə ən sevilən dərslərimizi təqdim edəcəm. Verda firmasından belə bir gözəl dərsimiz var. Ölçü aralığı 42 ölçüdən 62 ölçüyə qədər butikimizdə mövcuddur. Və yenə də ən sevilən bir dərsimizdir. Leopard trikotaj gözəl dərsimiz 42-52 ölçü aralığında butikimizdə mövcuddur. Və eyni stildə V yaxa və cibi gördüyünüz kimi klapanla olan dekorlu bir növünü sizə təqdim etdim. İndi isə gəlin daha detaylı dərslərimizdə tanış olaq. İlk təqdim etdiyim dərsimiz sıx trikotaj toxumadan hazırlanıb. Çiyin üzərində, iki çiyin üzərində belə bir dekorlar mövcuddur. Dəstimizi dəst kimi də təqdim edək, xanımlarımız tam görsün. Giyilmiş formada bax belə bir görüntüdür. İdeal bir formada, elegant stildə, evro stil gözəl dəsti 42-dən 62-yə qədər mövcuddur ölçülər. Bu dəstimiz də çox sevilir. Trikotajdan belə bir isti tonda üzərinə gözəl zövqlə kombin edə bilərsiniz. Paltolar, blaşlar, camel 5 tonlarda. Və eyni stildə biraz daha fərqli, kim istəsə yaxası bağlı olmayan forması, açıq yaxalısı, üç bucaq yaxayla və ətəyində də gördüyünüz kimi belə bir dekor ciblərlə. Dəst kimi də sizə təqdim edim, baxın belə bir görüntüdür. İstənilən boy uzunluğunda tənzimləmək mümkündür ətəyi. 42-52 ölçü aralığında bir-birindən özəl, bir-birindən gözəl qiyimlərlə sinləyik.